Rusiya prezidenti Vladimir Putin Qərbdəki aqressiv bəyanatlara cavab olaraq Müdafiə Nazirliyinə Rusiya çəkindirmə qüvvələrini xüsusi döyüş növbətçiliyi rejiminə keçirməyə əmr edib. Azsabaq.com xəbər verir ki, bu barədə TAS məlumat yayib. Putin Rusiyanın Müdafiə Naziri Sergey Şoyqu və Rusiya Silahlı Qüvvələrinin Baş Generalrəisi Valeri Gerasimovla görüşündə qeyd edib ki, Qərb Moskvaya münasibətlərdə aqressiv bəyanatlara yol verir. Buna görə də Müdafiə Nazirinə və Baş General rəisinə Rusiya ordusunun çəkindirmə qüvvələrini xüsusi döyüş növbətçiliyi rejiminə keçirməyi əmr edirəm deyə o bildirib